Kürdəmir rayon icra hakimiyyətinin keçmiş başçısı Ceyhun Cəfərov və onunla birlikdə məhkum edilmiş şəxslərin kasasiya şikayətinə baxılıb. Ali məhkəmədə hakim Hafiz Nəsibovun sədrliyi ilə keçirilən iclasda apellyasiya məhkəməsinin qərarı dəyişdirilib. Qərarı əsasən Ceyhun Cəfərovun cəzası 4 il 6 aya endirilib. Bundan başqa Taciyatdin Novruzovun cəzası 4 il 5 aya, Eynulla Novruzov, Mətləb Allahverdiyev, Rəcəb Hüseynov, Məhəmməd Musayevin cəzası isə 4 il 4 aya endirilib. Xatırladaq ki, Ceyhun Fərqə də digər xüsusiyyətlər 2020-ci ilin avqustunda korrupsiya cinayətləri ilə bağlı həbs olunublar.